Ermənistandan Qarabağa yenidən əsker daşındığı haqda məlumatlar yayılıb. 12 KAMAZ, 3 Ural və digər yük maşınları ilə şəxsi heyət Rus üsül məramlılarının nəzarət etdiyi bölgələrə daşınır. O cümlədən, mülki geyimli hərbçilər minik avtomobilləri ilə Qarabağa keçir. Bu məlum məsələdir. Müharibədən sonra Rus üsül məramlılarının şərait yaratması ilə Ermənistandan Qarabağa əsker daşınıb. Proses ötən ilin noyabr-dekabr ayında keçirilən antiterror əməliyyatından sonra bir qədər səngidi. İndi yenidən aktivləşmə var və bu, Ermənistanın atacağı addımlardan da xəbər verir. 10 noyabr razılaşmasının 4-cü bəndinin icrasına qarşı çıxacaqlar. Sərhədlərin delimitasiyası prosesinin qarşısını almaq məqsədi ilə Qarabağda 2-ci təxribat cəbhəsini açacaqlar. Burada diqqət çəkən əsas məqam, sülməramlıların missiyasını yerinə yetirmədiyini təsdiq edən informasiyanın indi Lavrovun Bakıya zəngindən sonra yayılmasıdır. 1. Lavrov Bayramov danışıqları ürək açan olmayıb. Zəngin Stanislav Zasın İravanda Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının sərhəd məsələsinə müdaxilə mexanizmlərini müzakirə etdiyi vaxt edilməsi də Moskvanın yeni təkliflər irəli sürdüyü ehtimalını önə çıxarır. 2. Bayramov üçtərəfli razılaşmaların icrası. Xüsusilə, erməni qoşunların çıxarılmasını nəzərdə tutan 10 noyabr bəyanatının 4-cü bəndi ilə bağlı Lavrovdan lazımı cavab almayıb və bununla Bakı Moskvaya Rus sülməramlıları bölgədə missiyasını yerinə yetirə bilmir mesajını ötürür. Rusiya erməni qoşunlarının çıxarılması şərtini yerinə yetirmək əvəzinə yeni əskərlərin gəlişinə şərait yaradır. Bakının əsas istəklərindən biri Türkiyənin sülməramlı kontingentində fəaliyyətinin genişləndirilməsidir. Və Əliyev-Putin görüşündə bu məsələnin qaldırıldığı versiyasını yazmışdıq. Görünür, cavab müsbət olmayıb. İstəyimizə nail olmaq üçün bu informasiyayla antiterror əməliyyatı variantı gündəmə gətirilir. Ötən il olduğu kimi, yenidən kiçik çaplı əməliyyatın keçirilməsi də istisna deyil.